Hər vaxtınız xeyir, TV İdmanı izləyirsiniz. Bakıda keçiriləcək 15-ci Avropa Gənclər Yay Olimpiya Festivalının startına 50 gün qalıb. Bu münasibətlə bugün atletlər kəndində mərasim keçirilib. Bakı 2019-15-ci Avropa Gənclər Yay Olimpiya Festivalının başlanmasına 50 gün qalması və müasir Olimpiya Hərəkatının yaradılmasının 125 illik yubileyinə əsr olunan tədbirdə Gənclər və İdman Naziri Azad Rəhimov, Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə, qurumun baş katibinin müavini Azər Əliyev, İdman İctimaiyyətinin nümayəndələri iştirak ediblər. Bildirilib ki, uşaq və yeniyetmələr arasında idmanın, Olimpiya Hərəkatı və sağlam həyat tərzinin təbliğ olunması qarşıda duran prioritet məsələdir. Daha sonra Olimpiya Festivalının maskotları olan Cırtdan və Bəbir nümayiş etdirildi. Tədbir çərçivəsində 13-16 yaş arası yeniyetmələr basketbol, velosiped idmanı, atletika, tenis və üzgüçülük üzrə zirvələrə doğru adlı yarışda bacarıqlarını nümayiş etdiriblər. Qeyd edək ki, iyulun 21-dən 27-sinə qədər keçiriləcək Bakı 2019-15-ci Avropa Gənclər Yay Olimpiya Festivalında qitənin müxtəlif ölkələrindən 3600 ədək idmançı və texniki heyət üzvləri iştirak edəcək. İdmançılar 10 idman növü üzrə medallar uğrunda mübarizə aparacaqlar. Əsas məqsədimiz burada atletlər kəndini bir daha uşaqlara göstərmək, məktəblərə göstərmək. Onlar ilk dəfədir ki, sərbəst olaraq burada bir mini yarışlar təşkil edədilər. Bunların yaddaşında qalacaq və idmançıları ki, biz şərait yaradacaq festival zamanı, onlara biz bütün yaşayış otaqlarını da göstəririk. Və əsas məqsədimiz nədir? Festivalda bütün gənclərin fəal iştirakını təmin etmək.